Bu dərslikdən bizim öyrəndiyimiz, mənim, yəni mənə çox səmimi olaraq hesab elədiyim bir vətən var idi ki, bu Turan idi. Görünür ki, böyük bir vətəndir və ucu-bucağı bilinməyən bir vətəndir. Amma yəni, o yaşımda, 19 yaşım olanda mənim beynimdə olan vətən anlayışı buydu. Çünki düşünürəm ki, biz həmişə bu seçim haqqında çox danışırıq və deyirik ki, insan özü seçməlidir və s. baxır, amma müəyyən mənada mənimlə razılaşarsınız ki, yəqin ki, seçim həm də bizim düşdüyümüz mühitdən asılıdır və tarixi bir deyək, hissədən asılıdır, hansı tarixə biz düşmüşük, hansı məktəb dövrümüzə baxaraq, nə vaxta düşüb. Və talih elə gətirdi ki, mənim ilk səfərim, gənclər içindəki ilk səfərim Özbəkistana oldu. Və Özbəkistanda mən o vaxt çox gənc idim, 19 yaşım var idi. Yəni, Daşkənd aeroportundan tutmuş küçələrə qədər, taksi sürücülərinə qədər hamılar bu fikir haqqında danışırmış və biz də qardaşıq, birlik olan və s. Sonra gördüm ki, bu bir o qədər belə insanlar mənim qədər düşünmürlər və mən o marketingdə bir şey vardı, yəni konsentrasiya oldum, daha çox həmin bu xəritənin bir hissəsi olan deyək Azərbaycana və özümü heç bir sünnlüyü olmadan tam səhmi olaraq vətənpərvər kimi formalaşdırmağa çalışdım. Gördüyünüz bu şəkillər yəqin ki, sizə çox şey deyir. Yuxarıdakı şəkili ona görə qoydum bura ki, bu hamımızın yaxşı bildiyi 11 iqlim qurşağından 9-udur. Bu 9-11 rəqəmləri ümumiyyətlə biraz məncə bizim o dilimizdə mən dəyəkimizə yolunduysa biraz düşər-düşməz olan rəqəmlərdir. Çünki 9-11 məsələn Amerikada fəlakətlə bağlıdır. Və yaxud da ki, hər hansı bir fövqəladə hal baş verəndə 911-ə zəng vurursam. Ona görə də bu hərdən düşünürəm ki, bəlkə bu iqlim qurşaqlarından 11-dən 9-u yox, 8-dən və ya 10-dan 11-dən 8-i və ya 10-u bizdə olsaydı, bəlkə də bir qədər təlatümlü bir ölkə olmazdı. Amma hər halda Allahın bizə qismət elədiyi 9-udur. Və biz də bu 9 iqlim qurşağından mən də bir vətənpərvər olaraq gördüyüm hər bir xarici, əcnəbi dostuma iştirakçıya, məsələn, ilk üzərə salam, haradansız filan ölkədən sizdə neçə iqlim qurşağı var? 4. Amma bizdə 9. Çox, yəni bu çox bir belə fəxr gətirəcək bir his idi və mən bundan yəni zövq alırdım. Aşağıdakı şəkil neft, Balaxanın neft mədənləridir və yaxud Suraxanın, yəni Bakının ətrafındakı neft mədənləridir. Gördüyünüz qədər çox çişli bir yerdir və mən adətən buradan keçib gedəndə, yəni fərqlə də varmadan bunu unudub, həmişə həmin o xarici çox sadə bir sual verirdim. Bəs sizdə neft var? Var, bəzi deyirdi var, bəzi deyirdi yoxdur. Amma mən, yəni bununla bir fərq, bu mənim bir fəxr. Bir fəxarət, necə deyərlər, mən bəyəndir. Və nəhayət, sağ tərəfdəki şəkil qara kürü. Bu qara kürü, bilirsinizdə belə bir azman tarixi hesablarında belə bir şey var ki, bir Babək hərəkatı, xilafəti tam sökətmədi, amma bir müəyyən mənədə onu sarsıtdı. Qara kürü mənim o ilkin, belə deyək, müəyyən mənədə biraz məni sarsılan məsələlərdən oldu. Niyə? Bir dəfə tədbirlərim ümumiyyət qara kürdən o qədər danışdım ki, əzəmi dostlarımdan biri bəlkə mənə ondan gətirəsən, mən heç vaxt qara kürü yeməmişəm dedi. Mən də orta statistik Azərbaycan ailəsindən olduğum üçün, bu bizim qida rasiyonumuzun ümumiyyətlə daxil deyil. Sən son dəfə biz qara kürünə vaxtalı ki, o yalnız deyil. Amma vətən sevgisindən və verdiyim sözü dəyərindən görə təzə bazara getdim və sözümü tutaraq, məni öz anamın təxminən bir aylıq məvacibini verib 100 qram qara kürü aldım. Və bunu aparıb, həmin o dostuma təqdim edirəm ki, yəni vətən sağlıq. Bu, insan sözlərinin sonunu tutmalıdır təbii ki. Növbəti məsələ gördüyümüz iki şəkildir. Yuxarıdakı şəkil paxlava və şəkər buradır. Yəni, mən və mənim ətrafımda olan gənclər uzun müddət və hələ də bu davam edir. Yəni, mən bundan razıyam, razıdayım, başqa sualdır. Amma, məsələn, mən şəxsən bir 60-70 tədbirdə ölkədən xaricdə iştirak edəmişəm və hər dəfə təxminən 2 kg paxlava aparanda 100 kg, 120 kg qədər paxlava ixracatına səbəb olmuşam ki, bu da qeyri-neft sektorunun şərəfinə bunu saya bilərsiniz, amma paxlava həm də bir şərəf məsələsidir. Çünki
Yəni biz məsələn gəlib insanlara yaxınlaşanda məsələn sizdə bəs patlama var, buyurun, patlama var. Və sözümüzü adətən mənim çox yadıma gəlmir ki, kimsə tutub patlama yesin. Həmçə onun çox kiçik bir hissəsi yiyib mənim xətrimə dəyəcək. Mənim pis olurdu, çünki kişi o patlamanı kimi yiyəcək. Amma hər halda aşağıda isə qovmadır. Qovma ümumiyyətlə milli qeyrət məsələsidir. Çünki bu qovmaya hamı nəsə bir iradə iddiası var. Ona görə bu məlumat üçün qeyd edir ki, bu qovmaları özüm düşmüşəm tələbə olanda. Yəni qeyrət məsələsi olduğu üçün kimsə əlini vurmaq istəmədi. Yəni öz güclüyüm olmaq bir şəkildə internetdən götürməmişəm. Başqa adamın dolması deyil, təmiz dolmamı yəni. Amma bu dolma həqiqətən bizim xarici yönəlmiş vətənpərvərlik. Yəni insan vətənpərvərdirsə dolmanın uğrunda hər cür politikaya, mübarizəyə girməlidir deyə fikirləşib. Bir çox hallarda dolma ilə bağlı kifayət qədər sərt müzakirələrdə də iştirak etmişəm. Və növbəti slaytda mən bu peykə baxanda biraz təəssüf hiss edirəm. Amma deyim niyə? Çünki bu peyk mənim o gənclər dövründə aktiv olduğum bir illərə təsadüf etmədi. Yəni, bunun fərqini mən bölüşə bilmədim təəssüf ki, düz bəlkə edirəm. Amma təsəvvür edin, belə bir peykə olan bir gənc, məsələn, bir t-shirt alır. Üstündə bu peykin şəkli. Və gəlir hər hansı bir beynəlxalq tədbirə. Əvvəlcədən yazır ki, mən kosmos qrubu olan, kosmos qrubuna üzv olan bir ölkənin vətəndaşıyam. Bayiş edən mənim də biraz ehtiyac gözləyir. Yaxınlaşır, məsələn, hər hansı bir deyək, qonşu Gürcistanı olan bir gəlizə və deyir, sizin peçiniz var. O da təəssüf ki, deyir, yox, yoxdur. Çox belə bir yaxşı istəyə qədər. Sizin peçiniz var. Və yəni xəyali olaraq təsəvvür edin, ayrılar bu gəncləri, kosmos qulunun ölkələri bir tərəfdə oturur. Onun yanına bir gətirdik oturur. Və siz sağ tərəfdəki adamdan soruşur ki, qardaşı sağdansınız. Deyir, bəs mən Şirlan qadanam. Sizin də peşiniz var. Yəni, 5 dolar var da bu sənə. Sol tərəfdəki adamdan soruşursam, bəs sizin də siz artansınız, bir Vietnamdanam. Sizin də peşiniz var, bir 4 dənə. Və biraz məyus olursunuz, amma biraz da ürəyinizdə bir pis yaranan şey yoxdur. İllər keçər, bizim 5 peçimiz olar və biz onda danışardıq yəni. Amma hər halda bu maraqlı bir yəni, mənbə ola bilər mənim üçün. Amma təəssüf ki, yəni, bu mənim gənclik dövrümə təsadüf etmədi. Şəkildə gördüyümüz qız Clara'dır. Clara Bakıda 2007-ci ildə Avropa Çöllər Şirkəti ilə bir proqram var idi və o proqramın özündən üzrə koordinator idi və 1911 paxlava, şəkər burası o qədər açmışdı ki, Azərbaycan gəlmək istədi. Və mən yəni Fransa bir şey qeyd etmək istəyirəm ki, Clara Fransa vətəndaşıdır və mən özümü Clara ilə müqayisə edirəm. Azərbaycanı Fransa ilə müqayisə edirəm, çünki sonra deyə bilərlər ki, bəs Fransa 200 il olan dövlətdir, biz 20 ildən müstəqil. Clara məndən 2 yaş daha az təcrübəyə malikdir. Bu Clara məndən fərqli olaraq bir sınıfı belə deyək də, məsələn, taksi oturanda demirdi, dedir, mən Fransadan, bəs sizdə zidan var. Əksinə taksi sürücüsü buna baxıb təmsillənirdi ki, sən Fransadan zidanla niyə danışmıyorsan? O da başlayırdı ki, hani insan hüquqları belə getdi, bizim siyasətçilər belə düzgün qərarlar verdilər, nə bilim, niyə kişi və qalın hüquqları bərabər deyil və s. Yuxarı sağ kürdə isə siz duş dilərdə, ona duş şəkli görürsünüz. Onlara niyə qoymuşam? Deməli, Clara Bakıya gələndə aeroportda gəlib, onu qarşılayıram, çox sevdir. Gözəl şəkillər çəkir, azımızda gəlib. Gəldi, evə yerləşdi, plan əla. Biz sağollaşdıq, mən evdən ayrıldım və dərhal belə zəng gəldi. Clara telefonda da ki, bəs emin, isti su gəlmir. Mən evə qayıdıram, alımda olan şey budur ki, biz bu adam mənə isti su niyə gəlmir sualına cavab axtarır. Amma mən ona başa salmaq istəyirəm. İsti suyun gəlməsi üçün gündüz soyuq su gəlmirəm, çoxu biz qızlar sizə isti su şəkildir. Təqdim edəyək. Yəni, mən üçün bilirsiniz, Clara, bizdə beləlik məsələ. Su həmşə gəlmir, sağ mən görür. Çünki qənaət falan belə məsələlər var. Nəysə, Clara bu şeylərə razı olub, başladı özünün fəaliyyətinə və orta məktəbdə, məktəblərin birində
insan hüquqları ilə bağlı təmiz keçirdi. Bir gün bu proyekt bitdi və nəhayət bu proyektin son prezentasiyasıydı və məndən xəbərsiz sözümüzü Clark belə bir şəkil bölüşdü. Bu şəkli 6-cı sınıf tələbəsi, Azərbaycanın orta məktəbində oxuyan 6-cı sınıf şahidəti çəkib. Yəni, ipdən asılmış 3 nəfər figurdu, yuxarıda yazılıb ermənilərə ölüb. Və sualın cavabı çox sadə idi. Sual çox sadə sual olub ki, insan hüquqları sizin üçün nə deməkdir? Və bizim şagird bu sual, bu cavabı vermişdir ki, insan hüququ budur. Bu məncə məsələ mənə edər ki, məyə mənim dönüş məsələsi idi. Çünki mən vətənpərvərliyin bu şəkildə ifadə olunmasını, yəni bir şey qeyd edin ki, söhbət bu dəqiqə çox həssas məsələdir, ermənilərlə bağlı məsələ. Yəni mən erməniləri burada tərifləyirəm, sadəcə o bu şəklin vətənpərvərlik simvolu və etalonu olmalıyla razılaşmıram. Və müəyyən mənada bir az düşünməyə başladım, özümü bir az axtarmağa başladım. Və bu şəkil var burada, sadə bir şəkildir bu. Görürsünüz ki, burada insanlar əllərə bilir müxtəlif rəngdədirlər, müxtəlif boyutlarında olmasalar. Yəni bu bir vətəndaş cəmiyyətinin simvoludur və müqayisə üçün sizə bu şəkil göstərmək istəyirəm. Yəni, mənə elə gəlir ki, buradakı şeyi özümüz əldə etmək daha çətindir. Nəinki bunu? Çox rakib edilir, falan, nə qədər xərc. Amma bu da yəni, asan məsələ deyil. Bu da asan deyil. Amma kifayət qədər daha sadədir. Yəni, bu vətənpərvərliyi ilə vətəndaşlıq arasında fərq bundan ibarətdir ki, Clara demiş ki, heç olmasa deyil, hər biriniz qanunun qarşısında bərabər olun. Nəyəsə qarşısında bərabər olmaqdır. Fikirləri bölüşməkdir. İnsanların fikir azadlığı və s. Yəni, mən özümü burada daha rahat hiss elədim, nəinki dolma və s. və digər kontekstlər. Və mənim yəni, əsas bu transition deyilərdə, bu transfer, vətənpərvərliyindən vətəndaşlığa gedən yol, özü-özlüyündə insana bir rahatlıq da gətirir, çünki insana bir toleranlıq hissi yaradır. Sən, əsas toleranlıq da bir o qədər yaxşı sözdür, hörmət daha yaxşı sözdür bəlkə də. Çünki toleranlıq adətən özündən yuxarıda olur, özü üçün nəsə aşağı görür, ona dözmək anlamına gəlir, dözülünü deyibiz. Çünki mən sənə dözürəm, yaxşı anlamda, sən normal səndən. Amma hörmət daha yaxşı anlamdır, hörmət olmayıdır ki, yəni mən səni necə var elə qəbul edirəm. Və mən Azərbaycan gəncini, yəni yenə bu məndən asıldım. Bu şəkillərim, belə deyil, uşaq üstündə mənəz fəaliyyəti yoxdur, amma şəkil olaraq internetdən qoymuşam ki, yəni, məsələn, biz perspektivindən danışmaq bizim gənci üçün çox önəmli bir şeydir. Bizdə baxalar var, bizdə hamı olmalı sevir, biz beləyik, biz eləyik və s. Amma mən perspektivindən danışmaq çox zəyirdir. Yəni, mən kiməm, mən nə edə bilərəm, mən ümumiyyətlə haradayım və əgər ki, mən bu bizim formalaşdırdığı bir qəlbə sığmırsa, onda nə olur? Yəni, onda mən pis vətəndaşam, belə deyək. Yəni, yəqin ki, deyiləm. Amma düşünürəm ki, bu bizdən mənə keçib önəmli bir məsələdir. İnsanlar öz mənindən danışmaları və öz məni perspektivindən düşünmələri çox önəmlidir. Bu, axırıncı slayddır və New Yorkda çəkilib bu şəkil. Yəqin ki, başlığında bu şəkil çəkilirsəkdir, mənə daha çox bilərdilər. Amma bu məsələ nədən ibarətdir? Bunun üçün sadəcə bir hekayə kimi bölüşmək istədim. Ki, mən bu vətənpərvərlik işimi azaltdıqdan sonra başıma çox qəribə bir hadisə gəldi. Amerikada varlar bilirsiniz, yəni insanlara yaxınlaşsan və mən yaxınlaşım, məsələn, professorlardan soruşurdum ki, Kalan Universitetindəki, salam, mən Azərbaycandan anlayım, çox yaxşı və siz Lütfüzadəni tanıyırsınız. Yəni, səmmi deyirəm, bir çoxu dedik ki, yox, tanımırıq. Yəni, bilirəm, onlar tanımırlar, onların düzdür və yaxud da realıq üçün onlar tanımırlar. Və mən, yəni, Lütfüzadənin alim kimi heç bir, məsələn, çəkisini azaltmaq fikrim yoxdur, sadəcə onlar tanımırlar. Və məndə belə bir hiss yaranırdı ki, axı, niyə tanımırsınız? Tanımalısınız. Çünki mənə burada bir bəlkə bir dünya şöhrətli alimdir. Baxsa taksi şoförü tanıyın, onu siz niyə tanımışsınız? Amma tanınmaq məsələsində həqiqətən belə bir, bunu özümüzə yəni dərd eləməməliyik mənə görə. Məsələn, bu yuxarıda yazılmış Adelbot ifadəsi də, mən Harlem'da yaşayırdım. Harlem təxminən Bakının Papandiyə kimi bir yerdir. Və adətən axşamlar bəzən həyətə, deyək, məhəlliyə düşəndə bir qara dərili qonşu mənə yaxınlaşdı və dedi ki, siz haradansınız? Where are you from?
Mən dedim, Azərbaycan sözünü ingilis dilində ümumiyyətlə ifadə eləmək, Azərbaycanlılar neçə hərəkət, heç kim Azərbaycan deyir, biri Azərbaycan deyir, biri nəmlə deyir. Mənim də yəqin diksiyamda nəsə problem oldu, mən dedim, Azərbaycan və qayıtdı ki, other what? Dedim, Azərbaycan. Bu qədər. Təşəkkür edirəm diqqətinizə görə.